onların uzaq, deyə bilərəm ki, planları vardır. O planda ondan ibarətdir ki, bunlar böyük bir dövlət yaratmaq istəyirlər. Bu dövlətin də, deyək ki, dənizdən dənizə adlanan bir ideyadır bunlarda. Çox səhv bir ideyadır, buna heç vaxt nail ola bilməyəcəklər. Elə bir ideya ilə yaşayırlar və bu ideyanın başında da kilisə dayanıbdır. Bu günləri Serj Sarkisyandır, sabahları başqasıdır, ondan asılı olmayaraq. Onların bu ideyası vardır. Əsas məqsəd ondan ibarətdir ki, Azərbaycan dövləti çox qüdrətli bundan sonra da olmalıdır, möhkəm olmalıdır və bütün bunların səylərini qarşısına almalıdır. Biz deyirik ki, məsələni diplomatik danışıqlar yolu ilə həll edək. Çünki müharibə istər-istəməz insan tələfatı ilə bağlıdır, nəticələnir. Azərbaycan 15 ildə çox geniş inkişaf edibdir, çox böyük nailiyyətlərə çatıbdır. Bu, Cənab Prezidentin fəaliyyəti nəticəsində, Cənab Prezidentin həyata keçirdiyi siyasəti nəticəsində Azərbaycan bu günləri dünyada tanınır. Bu, Cənab Prezidentin səyləri nəticəsində olan vəziyyət məsələdir. Ona görə də biz, Cənab Prezidentin də məqsədi ondan ibarətdir ki, danışıq yolları ilə, diplomatik yollarla bu məsələni həll edək. Lakin bu baş tutmasa, istər-istəməz, biz başqa yolumuz yoxdur. Biz torpaqlarımızı bərpa etməliyik, sərhədlərimizi bərpa etməliyik. İstər-istəməz, məcburuq müharibə yolu ilə məsələlərimizi həll edək, torpaqlarımızı bərpa edək.